الله أكبر الله أكبر الله أكبر الله أكبر أشهد أن لا Baxmayaraq ki, İsmail rayonunun Pirdinar kəndində müvəqqəti məskunlaşıb yaşayırıq. Mən əslən Laçınlıyam. Laçında doğulmuşam. ...1992-ci ildən İsmailli rayonunun Pirdinar kəndində müvəqqəti məskunlaşmışam. Pirdinar kəndində gələndən orta məktəbin burada davam eləmişəm, burada oxumuşam. Buradan universitetə qəbul olmuşam. Kənd həyatında yaşamışıq. Arıçılıqla məşğul olmuşam. Kənddə olduğum müddətdə. Universiteti qutarandan sonra universiteti qutarıb gəlib 6 ay işləyib sonra hərbi xidmətə getmişəm. Hərbi xidmətdən gələndən sonra yenə müəllim oxuduğum kənddə məktəbdə, həmin məktəbdə yenə də gəlib müəllim işləmişəm. Həm müəllim işləyirəm, həm də arıçılıqla məşğulam. Ailəliyəm, bir qızım var, adı Nuraydır. Allah bütün balaları saxlasın. O da arıçılıqda mənə kömək edir. O da arıçılıqla məşğuldur. İkinci sinifdə oxumağına baxmayaraq, həm dərslərin yaxşı oxuyur, həm də ki, özünün arıçılığa həvəsi var. Mən də uşaq vaxtdan göz açandan həyatımızda arı ailəsi görmüşəm. Atam arıçılıqla məşğul olub, atamdan öyrənmişəm, o da baxıb məndən öyrənir. Bəli, Nuray böyüyəndə mən inanıram ki, həmən arıçılığı davam edir. Çünki onun həvəsi çoxdur. Bu arıçılıq elə bir şeydir ki, həvəsin varsa o işlə məşğul olmalısan. Ailəsini saxlamaq, idarə eləmək, ona səbirli olmaq, onun nazı ilə oynamaq lazımdır. Dağbəyinin ən böyük arzusu odur ki, Kərbəlaya gedə ziyarətə. Dağbəy zəhmətkeş oğlandı. Həməşə çalışır ki, öz işlərin yönünə verə.
Arıların yaşayışı çok gayri-adi demek olar, onun yaşayış tərzi var, güzel bir. Onların yaşayış tərzindən insan bəzən həsrət aparır. Arı ailəsi deməli bir arı kraliçəsi, yəni ana arı tərəfindən idarə olunur. Həmən arı ailəni idarə edir. O kraliçə arı ailədə olmadısa o ailə yox şəkildədir. Demək olar ki, necə yeşiyin başçısı da arıların şahıdır. İdarə edən odur. Məsəl, arıların iş tərzi çox gözəl iş prinsipləri var. Məsəl, orada hamısı öz işlərini bilir ki, nə eləmək lazımdır. Yeşin, pətəyin girişində keşikçi arılar durur. Demək olar, arı ailəsi, hərbi hissəni arı ailəsindən götürüblər. Birinci arada bir qrup kəşfiyyat kimi ayrılıb gedib. Harda bal verən bitki var, çiçək tozu var, onun yerini eləyir. Gəlir ailədə uçuşu ilə, rəqsi ilə kömalaşıb bir qərar verirlər. O qərarla razılaşsalar, işçi arılar həmin adresə gedib, oradan çiçək tozu, balı yığıb gətirir. Arılarda demək olar ki, xəyanət yoxdur. Onlar çox güclü, təmiz, halallığı sevən bir varlıqdır. Allah Təala onu elə yaradıb ki, onlar ancaq insanlar üçün qulluq edir. Arı ailəsində məsəl fərq yoxdur. Hamı bir adam, hamı bir, biri hamı üçün. Onların iş tərzi belədirsə, məsələn, onlarda əgər arının vaxtı çatıb işləyə bilmirsə, onları çölə atır. Dağbəyinin ən böyük arzusu olub ki, Kərbalaya gedə. Onu da indi Allah qismət eləyər, inşallah gedər Allahın köməkliyinə. Əgər müharibə başlayarsa, biz əli silah tutan nə müəllim, nə pensiyoner, nə zat, hamı, bütün Laçınlılar hazırdır ki, öz torpağımızı düşmən tapdağından xilas edəyik. Çünki orada bizim babalarımız orada dəfn olub, orada dünyaya göz açmışıq, o torpaqda böyümüşük, oranı hər an Ali Başkomandan əmir versə, əlimiz silah tutan hamımız öz torpaqlarımızı azad eləməyə hazırıq.